səhənin durumuyla mən yox 10 milyon danışmalıdır. Səhiyyə bu durumdadır, ona görə ki 10 milyon susur. 10 milyona elan edirlər ki, səhiyyə bizdə pulsuzdur. Amma 10 milyon da bilir ki, hər biri səhiyyə gedib pulunu verir. Və pulu verməkdən başqa, pulunu verməklə canını da itirir. Bu dəqiqə Azərbaycanda kasıblar İrana, biraz orta bablar Türkiyəyə, zənginlər isə Almanya, İsrail, Amerikaya müalicəyə gedir. Azərbaycan büdcəsindən ayrılan milyardlar sadəcə səhiyyədə olanlar tərəfindən yeyilir. Səhiyyə deyəndə mən əlbəttə ki, başında duran Oktay Şirəliyev. Amma səhiyyədə elə strukturlar var ki, onlar Oktay Şirəliyevə tabi deyil. Məsələn, Milli Onkologiya Mərkəzi. O Səhiyyə Nazirliyi içində bir nazirlikdir. Və həmin Milli Onkologiya Mərkəzinə dövlət büdcədən ayrıca vəsait ayrılır. O Səhiyyə Nazirliyinin büdcəsinə daxil deyilir. 50-100 milyon arası ora pul ayrılır. Amma Milli Onkologiya Mərkəzində bir dənə təhlil pulsuzdur mu? Xeyr. Hamısı pulsuzdur. Aslan müəllim. Milli Onkologiya Mərkəzində yaşanan faciənin yəqin ki, yer kürəsində misli yox. Bəs Səhiyyə Nazirinin Teymur Kərimovdan iddiasını geri almağından nə deyə bilərsiniz? Yəni, məqsəd nə idi? Vallahi, mən geri almasını bilmirəm, amma onu məhkəməyə verməyin özü həyatsızlığı idi. Geri aldı bəli bugün. Bəli, Teymur Kərim, mən yenə deyirəm, mən bu bura gəlməkdə ayrı-ayrı fərqləri müdafiə eləməyə gəlməmişəm. Mən prinsipi müdafiə eləyən adamım. Bəli. Prinsip isə odur ki, Səhiyyə Nazirliyi başdan ayağa korrupsiya mənbəyidir. İnsan ölsə də heç ona təcili tibbi yardım pulsuz gəlməyəcək. Gələn də təcili xəstəyə baxmaq əvəzində insanların əlinə baxır. Yəni bunu hamı 10 milyon bilir. Mən əminəm ki, bunu ölkə vətəndaşlarının o başında duranlar da bilirlər. Nə üçün Oktay Şirəliyev müalicəyə Almaniyaya gedir? Niyə Azərbaycan xəstəxanalarına getmir? Bir dənə tanınmış, bir dənə imkanını siz ən yüksək bizdə deyək ki, səhiyyə Milli Onkologiya Mərkəzi Güya. Bir də ki, mərkəzi klinik xəstəxanalardır. Siz orada bir zəngini, bir deyək vəzifəlini görürsünüz müalicədə? Bunlar hamısı xaricdədir. Yəni o Teymur Kərimovla bağlı bircə kəlmə bir daha deyirəm. Teymur Kərimovun yazdıqlarını mən hamısını izləmişdim. Hamısı yazdığı həqiqəti idi, hələ tam demirdi hər bir şey. Onu məhkəmə verməyin özü həyatsızlığı idi. İndi sadəcə yəqin ki, bir ağıllı adam çıxıb deyibdir ki, bu biabırçılığı yığışdırır. Mən indi sizin vasitənizlə bir daha vətəndaşlara müraciət edirəm. Mən gəldim məhkəmə prosesinin qarşısına təxminən 50 adam var. Demək bu 10 milyona Şirəliyevlər nə eləyirlər, düz eləyirlər. Burada 50 yox, 5 min adam, 50 min adam olmalıydı. Ona görə ki, 50 min yox, 500 min adam həmin bu səhiyyədən əziyyət çəkir. Sağ olun.